Salam, hər vaxtınız xeyir olsun. Dəyərli kanal izləyicilərimiz. Yenə Biləcərdə belə bir möhtəşəm 4 otaq evimiz çıxdı satışa. Yerləşmə yeri Biləcərdir. 2 sotda, dəyərli izləyicilərimiz, 2 sotda inşa olunmuş bir evdir. Padvallı kürsü 8 daşdır. Qoşa daşlı beton kəmər hamısı evimizdə beton tökülüb hazırdır kəmərinə kimi 40-ın 40-a 16-lıq armaturla gördüyünüz kimi Biləcərdə yerləşir. 4 otaq, qaz, su, işıq tam təmirli evdir. Evimizin yüngül işi qalıb, həyətinin daşı hal-hazırda bu havalara görə saxlanılıb, daşı vurulur. Evimizin içi tamamlanıb, hazırdır. Kim alsa köçüb rahatlıqla yaş bir 3 4 bir həftəlik işi var. Küsürüdür, padvallıdır, kəmər, beton, sənəd qaydasındadır. Qazı, işığı, suyu hamısı. Gördüyünüz kimi buradan isə daxil oluram evimizin belə bir dəhlizinə. Dəhlizdən isə mətbəxlə tanış edəcəm sizi. Evimizin qiymətini öncədən yenə qeyd edirəm. 4 otaqdan ibarətdir. Dəyərli izləyicilərimiz, 4 otaqdan ibarət. Evimizin qiyməti 115 min manatdır. Bura isə göstərdiyim kimi mətbəximizdir. Bura isə evimizin qonaq otağıdır. Geniş qonaq otağı var. Dəyərli izləyicilərimiz, 115 min manat. Şəbəkə pəncərələrləndir, qoşa daş, qeyd eləmişəm, kəmər, beton hamısı qaydasındadır. Həyətimizin daşı qalıb, onlar da hal-hazırda hava ilə əlaqədar işləyanıb, yəni səhərdən daş vurulacaq. Evimizin içi tam hazırdır. Kim alsa Allah xeyir versin, rahatçılıqla köçüb yaşayacaq. Bura isə bir yataq otağıdır, dəyərli izləyicilərimiz. Bir yataq otağı da buradadır. 4 otaqdan ibarətdir. Bütün kommunal xəttləri var, sayğaclarımız var, sənədi var, dəyərli izləyicilər, maraqlı sənəddir. Sənəd də köhnə sənəddir. Kupçuya gedən bir sənəddir. Fərdi yaşayışla tikintiyə icazəsi var. Çox təmin gözəl bir evlərdir. Evimizin hər bir tərəfi açıqlıqdır. İstəyən adam evin yan hissəsinə keçmək mümkündür, dəyərli izləyicilərim. Gördüyünüz kimi bahalı qapılar, aboylar hamısı bahalıdır gördüyünüz. Bax, diqqətlə baxın. 4 otaq. Biləcərin yaxşı bir yerindədir, yerləşmə yeri. Buradan isə sizlərə təqdim eləyəcəyim evimizin, bəli, sanitar qovşağıdır. Buyurun, gördüyünüz kimi sanitar qovşağıdır. Çox sürətlə evimizin işləri gedir. Qiymət daxil qeyd olunub. Hamısı gördüyünüz kimi bahalı materiallarla işlənilir. Kondisioner xəttinə kimi, bax gördüyünüz kimi ora kondisioner xəttidir. O da atılıb. Kombiya kimi, sisteminə kimi çəkilib. Qalıb evimizin həyətinin daşı. O da ki, hal-hazırda hava ilə əlaqəli dayandırılıb işimiz. 4 otaq. Bəli, 4 otaqdır. Həyəti ilə də tanış olmusunuz, dəyərli izləyicilərimiz. Buyurun, yenə sizlərə təqdim edəcəm. Həyəti ilə də rahatçılıqla baxın ki, dəyərli izləyicilərimiz. Çox gözəl. Yerləşmə yeri superdir. İzlədiyiniz üçün çox sağ olun. Diqqətinizə görə çox sağ olun. Bizi izlədiniz. Sağ olun. Abunə olun ki, yeni çıxan evlərdən xəbərdar olasınız. Biləcərdə, Binəqədi, Məhəmmədlidə, harda istəsəniz sənədli, sübutlu evlərimiz var. Sağ olun.